Zakir Həsənov. Addım addım məktəbləri qutara qutara belə də belə deyim də soğan çörək yeyək bu adam gəlib çıxıbdı bu vəzifəyə. Bunun eşkəsi olmayıbdı, bunun atası olmayıb, anası olmayıb, kimsə gətirib bunu çıxartmayıbdı buna. Bu öz əməyin nəticəsindən gəlib çıxıb. Bilirsiniz necədir? Biz bu mübarizə dövründə bunların hamısını görmüşük. Olur adamlar ki, göydən gəlir, düşür. Deməli, şeylə, özür istəyirəm. Yadımdan çıxdı, nəsə deyim. Problem deyil, sonra yadınıza düşəndə deyərsiniz. Göydən düşən deyil. Göydən düşən adam. Yox. Turistinə, alpinistin fərqi var. Alpinist dağa addım addım dırmaşır. Seyid. Əlin atır, birindən ilan çıxır, birindən nə bilim, quş çıxır, yumurtası çıxır falan. Turisti gətirirlər, vertolyotdan qoyulur. Bugün vertolyotdan gələn yoxdur. Bugün onların hamısı turistdir. Hamısı. Bir-bir alpinistdir, qalxıblar, bir-bir hamısı. Dil çaşar doğrusun deyər. Dediniz ki, turistdir. Yox, alpinistdir. Yox, hələ gözünüz dediniz. Yəni, alpinist kimi zirvəyə dırmaşıblar. Dırmaşıblar, gəlirlər, çıxırlar. Bütün bu məmurların söhbət vəzifədə olanlar nəzərdə tutulur deyil. Bəli, Əhməd Əhməzadə, 30 il bu adam su təsərrüfatına baxıbdır. Bu, Azərbaycan suyun əzbər bilir. Amma bu deyir, yaratmaz vəziyyətdədir həmin sahə. Və bir çox ekspertlər də deyirlər. Aşıq, indi bu su çəkməlidir mi? Su gərək ola ki, suyu verəsən. Sən də bilir, mən də bilirəm. Məsələn, biləsi var o su çəkməyə, indi neynəsin bu yazı? 30 kilometr bu kanal çəkməlidir ki, biləsi var o gətirib su çatdırsın. Olmur axı.